ver canimi heyran. Her ülkede, her dinde anılmakta o şöhret. Her gülbede, kaşanede, viyanede iblis. Hep kerbede, bütmanede, meyhanede iblis. Herkes merdin der, fakat eyler yine nifret. Herkes bana sadık kulken besler edavet. Lakin beni tehdir eden ey evler miskin. Oldukça müsallat selam bil nefsine yemin. Pencemde demadem ezri kıvrılacaksın. Daim ayak altında sönüp mehdolacaksın. Bensiz de emin ol, size rehberlik eden var. Kan düşürem, ateş savunan kimli krallar. Şahlar, ulu hakanlar, o çılgın derebeyler. Altın ve kadın düşkünü divane bebeyler. Min dilde kuran Türk siyasiler. O her an mezhep çıkaran, yol ayıran kadim edyan. Onlar, evet onlar sizi çeyletmeye kafi. Kafi sizi kahretmeye, mahvetmeye kafi. Ben terk ederim sizleri elan. Neme lazım? Hiçten gelerek hiçbiriye olmandayım azim. İblis nedir? Tüm hayanetlere bayiz. Ya herkese hain olan insan nedir? İblis! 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 Ne diyorsun? Bir kez Hüseyin yazın. Что вредители? Иди весь сам. Как бы они не маскировались, как троцкист, как и бухарин. Давно уже не представляет политическое направление в рабочем движении. Они превратились беспринципную и безидейную банду профессиональных вредителей, диверсантов, шпионов и убийц. Необходимо беспощадно уничтожать этих господ, классовых врагов пролетариата, подлых предателей Родины, искоренить всех врагов трудового народа. İşim vardı. Ne iş? İndi bilersen. Uşaklar geliyor. Derstediler. Al bak. Bu neydi? Bak da. Ay aman. Bu hardandı? Tükenmem. Bu sırgalardan hoşun gelmirdi. Ehd eləmişdim ki, bunu sənə alacağım. Çok sağ ol. O kadar xərcimiz var ki. Pulu oradan tapdın. Tapdım da. Kinofabrika mənlə müqabilə bağladı Koroğlu senarisine göre. Bugün behini verdiler, getdim sırgaları götürdüm ki sonra satarlar. Yaraşı. Baxın. Yaraşır da sözdə. Əla. Nə oldu?
Hiçbiri gelmedi. Ters gibi, hiçbiri yoktu. Vessalam. Hala, bugün hükümet geldi tamaşıya. Hükümet, ikinci sen. Atamı da alma sayıcılar ben. Özüm bilerliydi. Neyinirsen elə, yerin dibinden de olsa Şeyh Sənanı tap getir. Yoksa ben senin atoğu dalva sereceğim. Bildin? Ya Allah Halili, ne olur? Hayır ola böyle heyecanlıca. Hayırdır Cəfər. İki Şeyh Sənan olanda ahırı da böyle olar da. Ne olur? Bir gün Abbas oynuyor, öbürsü gün Ülvü. Bugün hiçbiri de gelmeyeyim. Bilmirəm neyin ki. Bugün kim oynamalı ki? Kim oynayacak? Abbas Mirzə. Ay Yülübü, ay Yülübü. Ne olarak Abbas Mirzə oynayalım? Sen de aktörsan da bir gel teatra maraqlan. Belki kişinin başına bir iş gelir. Ölüb, kalıb. İndi biz neyini? Darıxma. İkisinden birini Allah getirelim. Gel meseleler özüm oynayalım. Zarafatın girdi Cəfər. Sen de zarafat eləməyə vaxt almışsın. Evet. 30 dakika sonra tamaşa başlayır. Müdür gəlib burada Əzra kim başımı üstüne alıb deyir ki, sənin tükləri didəcəyəm. O didməsə, bunlar didəcək. Sənə deyirəm, darıxma da. Sözlərin hamısını bilirsən? Başdan axıracan. Mizanların hamısı da gözümün qabağındadır. Əşi, boş yerə bu teatrda bitib qalmamışam ki. Əlacımız yoxdur. Onsuz da 20 dəqiqə qalıb. Vaxt azdır. Gedək, girmirəm. Gedək. Yandım Allah, nedir bu işkəncə? Yoxdur artık mende iştigah, ya Rəbb. Yoxdur mende artık. Geç, ha? Geç Cənab Abbas, geç, geç. Şükürler olsun sənə ya. Cəfər qalx ayağa, Abbas otur. Mən də səhnədəyəm. Şükürler olsun sənə Allah. Be, görəcək günlərimiz var imiş. Çörəyimizi elimizden almaq istəyirsən? Ay Abbas, ay Abbas. Haradaydın? Elə bilirdim, bugün Ülvü oynayır. Küçəylə keçirdim, əlili yapışdı boğazımdan getirdi bura. Heyf. Heyf ki biraz tez geldiniz. He. Yoksa senin de, Ülvünün de horuzunuzu verecektim koltuğunuza. Sen Allah. Valla. Abbas, giyinmem sen. Ha? Giyinirim. Tez ol. Yaxşı, şş, yali bakı. Acaba adamdırlar. Akşam nasıl Cavid Efendi? Ah, hoş gördük. Sağ ol. Sağ ol. Demiştiniz yattığınıza sağ ol. Sabah oktaydı. Gelsiniz çok memnun oldum. Yadımdadır, yadımdadır. Mütləq geleceğim. Özü de müşkün az kanımla. Çok sağ olun. Sağ olun. Arkadaşlar, bu parlayan güneşin feyzi birdi cihanda herkes için. Türkü, Hindi, Arap, Acem bilmez. Nuru her yanda artar, eksilmez. Manevi bir güneş de var, nevvar. O da İslam dinidir. Parlar, parlar, afağı nura qərq eylər. Həq həqiqət nədirsə, həq söylər. Çox müqəddəsdir işte məqsədimiz. Bunu lakin sakın unutmayınız. Bir çox zalim nüma xəyanətkar dini İslam'a rəxnə salmışlar. Haliqi kainat, halbuki bir. İşte Qur'an və Kəbə hep birdi. Ehli İslam'a hep bu birliği biz neşri ispata gayret etmeliyiz. Bravo!
Eşk olsun abba. Danışır Bakı Stasyonu. Bugünden itibaren radyomuz müntezem verilişlere başlıyor. Bizi her gün saat 4'ten 6'ya kimi dinleyebilirsiniz. Ben değildim de. Tohumu da onun tayıydı. O da onun kimi delatuzun biriydi. Salam Mereküm. Ara bak sana. Düş geleydi de. Hoş geldiniz. Tamam. Her şey hazır mı? Sen her şeyi hazır. Ben de sizi gözlüyorum. Buyurun. Yeni üsyan. Yeni Azerbaycanlılar oğlunuz Miranşah'a karşı üsyan etmişler. Miranşah, Miranşah. Oranı idare edebilme için sağlam ve düşünceli bir baş lazım. Heyhat ki Miranşah kimi şaşkınlar bu düşüncelerden pek uzaktılar. Azerbaycan eşsiz bir cennet bucağı, tükenmez bir servet ocağıdır. Lakin efsus, minlerce efsus ki Miranşahlar oyuncağıdır. Bence Azerbaycanlılar yabancılara köle olmaktan pek zövk alırlar. Ve harici tesire daha çabuk katılırlar. Ha! Teymur Kelbabur! Ah Yıldırım, Yıldırım! Topal Teymur'u saymayanlar kendi elleriyle kendilerine mezar kazmış olurlar. Teymur Araçhan'ı geçmiş, Azerbaycan'a daxil olmuş. Evet, şimdi Qarabağın sərin yaylalarında, otlu çiçəli obalarında istirahat ve şənliklə məşğuldu. Ah, Teymur, Teymur, senin bu dərəcədə saygısız olduğuna mən inanmazdım. Sivas kimi bir qələyi yandırıp havaya savurmaq sənin həddin mi? Ertuğrul kimi evladım əlimdən almaq mı? Ah, duygusuz cəllat. Çal, çal. Evet, bəxtiyar çoban, çal. Nə Sivas kimi şəhrin əlindən getmiş, nə də Ertuğrul kimi oğlun. Bu piyesə kim icazı verir? Ruhullah Xundov yoldaş. Bəllidir. Süz. Əla konyaktır. Get. Nuş olsun. Nuş olsun. Üzür istedim. Hem yağlı da. Kadir, üçüncü zengi vereyim. Ben köpü yoklardan bileyim. Allah saat 10.40'ı çıkmadı. Üçüncü gün olmalıydı. Diyen görün. Koy gelin soruşum. Bir sözle. Arvat dəlleyle kefte. Kulaz. Bu vaxtı əri qapını döyür. Ha? Belki özüdür. Ha, kimsən? Gəlmək olar. Ha, öz kabinet ve icazı istəyirsən? Yox, dedim bəlkə söhbəti öz var. Ya da sözümü deyil. Çox üzr istəyirəm. Üçüncü zəngi çalmaq olar. Get, çal. Get. Get.
Sağ ol. Sağ ol. Əmi oğludur da. Acaba məğrur Yıldırım nə düşünür? Düşünəcək bir şey yox. Evet, sən qalibsən. Lakin bu qələbə Türk əqvamını deyil. Ancaq fürsət bəkləyən qonşu hökumətləri məmnun etdi. Daha doğrusu, İslam aləmini başsız qoydu. Heç maraq etmə, Xaqanım. Sən kör bir abdal, mən də dəri bir topal. Əgər dünyanın zərrə qədər dəyər olsaydı, yığın-yığın insanlara, ucu-bucağı yox məmləkətlərə, sənin kimi bir kör, mənim kimi bir topal müsəllət olmazdı. Əcəm tamaşa çağırdın bizi. Ha, fikir eləmə, bir əncam çəkərik. Topal Teymur ədəbiyyatımızda geriyə atılmış bir addımdır demək. Hazır yoldaşlar. Görməçəyik. Düzdür, sən bunu təyzən. Atı. Ay yoldaşlar, axı bu Cavid Əfəndidir, belə olmaz. Bəlkə mən seni görürüm. Sən ona baxırma, buna bir bax. Sakit olun yoldaşlar. Hey, Topal Teymur ideyasız bir əsərdir. Əsər boş təsir bıraxır, həm də boşluğu və məzmunsuzluğu ifadə edir. Davam edin. Beləliklə, mən dediklərimi bir daha təkrar edirəm. Topal Teymur ədəbiyyatımızda geriyə atılmış bir addımdır demək azdır yoldaşlar. Adı özünə çox uyğundur, sənətcə topaldır. Topal Teymur kimi irticaçı, əksinqilabçı, şovinist bir əsəri bu qədər yüngülcə damğalanmaqla keçinmək olmaz, yoldaşlar. Hay yoldaşlar, hay yoldaşlar, əsli biz Topal Teymuru 10 il bundan qabaq rəqəsardan çıxarmışıq. Hüseyin Cavid üçün yolunu müəyyənləşdirmək zamanı çatmış və keçmişdir. Sənət, sənət üçündür şuarı. Şuralar ittifaqının lüğətindən silindiyi halda Cavid hələ də yerə emmən, mən səma şairiyəm təfəkkürünə yaşayır. Sanki bugünkü həyatımızın gözəlliklərini, əməkçi insanlarını, pambıqçılarını, neftçilərini görmür. Yoldaşlar, Hüseyin Cavidin əsərlərində bir dəfə də olsun traktor sözünə rast gələ bilməzsiniz, kolxoz sözünə rast gələ bilməzsiniz. Nə etdi Şalban, mən sənə qurban. Davam edin, davam edin. Yoldaşlar, mən bilirəm ki, Cavid artıq öz səhvlərini dərk etmiş və bugünkü həyatdan, bugünkü qəhrəmanları əks etdirən yeni əsərlər verəcəyini vəd etmişdir. Şura Yazıçılar İttifaqı oktyabrın 20 illiyi adlı zərbəçi briqada təşkil etmişdir. Yoldaşlar, 20 il ərzində neft, pambıq, mədəni inqilaba aid əsərlər yazacaqdır. O vaxta qədər ömrümüzü çürütməsə şair. Bir dəqiqə. Yoldaşlar, mən başa düşmürəm. Burada Cavidi az qala sosialist ölkəsini şairi adlandırmaq kimi boş və mənasız çıxışlar edirlər. Əslində isə Hüseyin Cavid kiçik, çox xırda bir burca yazıçısıdır. Knyaz əsəri tamamilə xalturadır və o arxivə atılmalıdır. Əsərinizin bəsini yazmışsan. Necə olub teatrı ayağa açıb? Buyursun, teatrın direktoru cavab versin. Yoldaşlar. Yoldaşlar. Qlavlitin göstərişi ilə Knyaz tamaşası qəti surətdə qadağan olunur. Biz onu artıq səhnədən atmışıq.
Bəs başqa əsərləri? Bu barədə hələ göstəriş yoxdur. İştah diş altındadır. Söz istəyirəm. Buyurun. Mən gənc bir bayşevik kimi Cavid yoldaşın kobud siyasi səhvlərini bugün deyil, çoxdan ifşa edirəm. Böyük sənətkar dediyiniz bu adamın hər yeni əsəri əvvəlkindən də zəifdir. Mən vaxtilə yazmışdım. Şeyx Sanan məzmunca çox zəifdir. Piyesdəki tiplər olduqca solğundur. Cavid bu tənqidindən nəticə çıxartdı mı? Əksinə, yeni-yeni əsərlər yazmaqla mənim kimi gənc bayşevik istedadların yolunu teatra bağladı. Məsələn, İblis. İblis nədənsə ikinci pərdədə xidmətçi ərəb qiyafəsində, yaxud üçüncü pərdədə abid sifətində səhnəyə çıxır. Mən bunu boşa düşə bilmirəm. Mən onu baş üçün yazmışam, boş üçün yox. Sakit, sakit yoldaşım. Hörmətli Cavid əfəndi, biz hamımız sizə böyük sənətkar kimi hörmət bəsləyirik. Mən şəxsən sizin romantikanızı çox sevirəm. Amma olmazmı biraz sadə yazasız? Hamı başa düşsün. Ya Rəbb, bəlayı eşq ilə qıl aşina məni. Füzuli necə yazıydı? Yoldaş, bəlayı eşq ilə qıl aşina məni. Bir dəqiqə. Siz sadə yazın. Mənim öz yolum, öz ədəbi təhsil və tərbiyəm var. Biz hər halda həmişə sizi öz sıralarımızda görmək istəyirik. Sizdən müasir gözəl həyatımızı, Sovet adamının müsbət obrazını tərənnüm eləyən əsərlər gözləyirik. İblisin intiqamı. İblisin intiqamı. Kimdir bu can? Uzaq şərqə, Yaponiyaya vardım. Generallar, qubernatorlar mühitində dolaşdım. Bütün beyinlərə və gözlərə kin və intiqam alovu saçdım. Mən faşizm peşinə vardım. Roma generallarına qoşuldum. Prestişkarımız Mussolini ilə görüşdüm. Müqəddəs papa ilə kral beynində yuva yaptım. Bir kibritlə bütün başları alovlandırdım. İspanya getdikcə qarışım. General Franco mənim göstərişlərimə tabidir. Mən faşist Almaniyasında ulaşdım. Özümüzə bir çox mətəkdaş qazandırdım. Biz faşistlərə yan verməsək alın dəyirsənəcəkdəyiz. Yeryüzündə sülh istəyənlər müharibə tərəfdarlarından qüvvətlidir. Çünki onların arxasında xalqlar durmuşdur. Döyüş səhnəsi inqilab yurdunda deyil, faşizm ölkələrində olacaqdır. Yaşasın həqiqi sülh və əməl yeri. Səyavuş. Səyavuş. Küskünəm sana. Kəyan Şahı nərdə? Sözüm var ona. Nə söz? Hərbi ay. Şaşırdın mı sən? Nə üçün qavqa sözü düşməz dilindən? Cəllad mısın? Səndə könül yox mudur? Məndə mi? Öylə ya. Nə üçün? Aman, dur. Qavqa sözü xoşlamam. Uca ruhlu ana, qəlbin nə incə? Bir yaşdayız, insaf edib baxsana. Ana deyil, yalnız vurğunam sana. Sən xəstəsin. Söylə, təbibim nərdə? Səndə vardır qızğın bir ərəb qanı, etiraz alovu yakmasın sanı. Söndür o alovu, sevindir məni. Yoxsa o ateşdə kəndin yanarsın. Məhv olurkən o xoş günü anarsın. Ölümdən qorxmuyor ki, Kavus oğlu. Xəyanət ləkəsi daha qorxulu. Bir buz sevir bana. Yetər bu zillət. Sənin, həb varlığım sənin. Rəzalət. Gözəlliyə qarşı kördü gözlərin. Bak, iyi bak. Ah, əvət.
Gözəlsin. Hər yerin gözəl. Lakin əfsus, mənim gözümdə çirkin. Təhqir etsən də buraxmam səni. Çəkil, ehtirasın qara yelkəni. Sən nəsin? Bir heç, bir şərəf hırsızı. Vəhşi Suriyanın uğursuz qızı. Gözəlliyə qarşı kördür gözlərin. Sən xainsin. Evet, duyğusuz xain. Yetişinim dadıma. Məni məhv etdi uğursuz xain. Kimdir xain? Oğlum. Bak, işte köynəyim. Evet, bəllidir. Bu çirkin ləkədən xilas et məni. Sakit, sakit yoldaşlar. Bir dəqiqə. İstanbul'da nəşr olunan müsavat jurnalında Əhməd Cavadın şeirlərinin çap olunması təbii haldı. Əski müsavatçı Əhməd Cavad hələ də tək silah olunmuyor. Mən bir gənc bayşevik kimi deməliyəm ki, biz hələ Cavadın əsərlərinin lazımı qədər ifşa eləməmişik. Mən bir gənc bayşevik kimi... Agədə, biz mən menşevik zadırıq. Yaxşı. Göl hadisəsini də unutmamışıq. Əsən yerlərdə Türkiyə salam yollayan Cavad, indi də İstanbula çıxan Musabat jurnalının salamına cavab almışdır. İndi buyur, cənab Cavad, əməkçi xalqa cavab ver. Göygöl şiiri öz-özlüyündə lirik bir parça olduğundan, ona müxtəlif cür mənalar verilə bilər. Görəcək günlərimiz var. Bu əl arasıdır. Lakin nə Göygöldə, nə də ondan sonra mətbuatda çıxan başqa yazılarımda bilxasə 1924-cü ildən sonra heç bir siyasi məqsəd tutduğum yox. Tribunaya keçin. Şeirimin isə Türkiyəyə necə gedib çıxdığından mənim xəbərim yoxdur. Mən indi əsasən kiçik şeirlərdən böyük əsərlərə qədəm qoymuşam. Ümidvaram, əgər özümü doğrulda bilsəm, Moskva ədəbi əsəri üzərində çalışacağım. Mənim niyyətim belədir ki, Oktyabr İnqilabının 20 illiyinə kimi bu əsəri təhvil verim. Odur ki, bir çox yoldaşlar burada mənim haqqımda düzgün danışmırlar. Hey, tamamilə düz danışırlar. Azərbaycan proletar və şura yazıçılar arasında sinfi düşmənçilik, xırda burjuva təmayülləri və Əhməd Cavadların təsiri altına düşənlərlə amansız mübarizə aparılmalıdır. İşte bax ki, Müşfiq də Türkiyə xırda burjuva şairlərinin və Cavadla Cavidin təsirindən çıxa bilmir. Əcəba, Cavadın şagirdi olan Müşfiq millətçi şeirlər yazdığını boynuna alır mı? Bu mənim adıma böhtandır. Bicliyə yan oldu cümləyə Əhməd Cavadın, yeridir sürgünə, ya salarlar türmüyə Əhməd Cavadın. Cavid də ətrafında eksinqilabçı ruhlu gənc şairləri toplayır. Onları müsavat ruhunda yetişdirir. Yox. Hüseyin Cavid Əhməd Cavad deyil. O burjuva məktəbində yetişsə də böyük yazıcıdır. Yadınızdan çıxmasın ki, onun Ömər Xəyyam əsəri müsabiqədə mükafat almışdır. Bu Cavid üçün müəyyən dərəcədə yenidən qurulmaqdır. Əhməd Cavad mart hadisəsini müsavat bayrağını məth eləyibdir. Cavid isə öz-özlüyündə müsavatçı deyil. Əksinə, müsavatçılar öz ağalıqları dövründə onu təqib eləyiblər. O tapşırıqla yazmaram deyə müsavat hökumətinin himnini yazmaqdan imtina eləyibdir. Bir dəqiqə dayanın. Əcəba, siz Hüseyin Cavidi İnqilab epoxasının sənətkarımı hesab edirsiniz. Daha doğrusu, Cavidi bir sənətkar olaraq zəmanəmizin irəlidə gedə bilən, progressiv inqilaba yardım edə bilən sənətkarımı sayırsınız. Bu suala qəti, aydın cavab verin. Yox, Cavid əlbəttə inqilab epoxasının şairi deyil. O özü dərk eləmədən müsavatçılara xidmət eləyir. Bu başqa məsələ. Hər şeyi öz adı ilə demək lazımdır. Biz Cavidlə komisarlıqda da bu barədə söhbət eləmişik. Niyə traktordan yazmırsınız deyəndə divardakı mənzərəni göstərib, bəs siz burada niyə traktor şəkli asmırsınız dedi.
Cavid hələ də bu fikirdə israrlıdır ki, ədəbiyyat başqa, siyasət, təbliğat başqa. Biz bu fikirdə olanlarla qəti, amansız mübarizə aparacağıq. Разрешите, товарищ Багиров? Добрый вечер. Фаразаде признался, что он японский шпион. Японский шпион? Да, товарищ Багиров. В прошлом году в составе делегации он ездил в Японию. Там был завербован японской разведкой, получил у них мешочек яда с заданием высыпать в Каспийское море. Все, кажется, с головой не все в порядке. Ничего другого не могли придумать? Он сам признался, товарищ Багиров. Ничего не отрицал, собственноручно подписал свои показания. Ничего не подписать. Дальше. Вчера в Интуристе был банкет нефтяников. Mm-hmm. Когда поднимали тост за вас, нефтяник Сафаров не выпил. Это племянник врага народа Клима Рагусинова? Так точно. Ладно. Что у тебя еще? Список писателей, подлежащих аресту. Ахунзада Джават Мамедоглу. Ахмед Джават, старый мусаватист, пантюркист, националист. Его стихотворение «Гё-гё»… Знаю, знаю. Мишаэль Мишвик. Очилав ушагды. Юлдаш Багиров, Микел Мишвик находится под сильным влиянием Ахмеда Джавада. Для маскировки написал поэму о товарище Сталине. А на самом деле еще больше националист, чем Ахмед Джавад. Оказывает на молодежь дурное, пагубное влияние. Очень популярен и потому опасен. Много умов может отравить. Слушай, ты тут меня политграмоты не ушай. Прошу прощения, товарищ Багиров, я только хотел сказать... Меня не интересует, что ты хотел сказать. Сын Джавид. Товарищ Мгалдыч. Товарищ Багиров, московские товарищи ставят нам вину, что мы не торопимся изобличить врагов народа в писательской среде. Джавид, не сяшвар. Аллибеш. 55. Bilirsen bu kimin sözleridir? Yok, yoldaş Bagirov. Cavid hakkında senet getirmişsen ki, gol çekim. Öyle bu vakit, radyoda onun gazelini okuyorlar. Виноват, товарищ Багиров. В театре дали задание все пьесы, снятые из репертуара. Сегодня кинофабрика получила указание расторгнуть с ним договор. А вот про радио забыли. Виноват, товарищ Багиров. Извините, а кто поет? Это же тебе не касается. Благодарю, товарищ Багиров. Разрешите идти? Иди. Слушай.
Cavido, никаких физических мировоздействий. Понятно? Даян. Ailesine de tokunmayın. Biri görürsem bir Trinity Moise'ye başlayar ki. Cavit küçük burjuva şairi kimi. Cavit hırda burjuva edibi kimi. Ben ben bakkalların şairi ya. Hiç olmasa diyeydi ki iri burjuva şairi kimi. Yaxşı ben size ne okuyayım ki hırda burjuva ruhu olmasın? Ha? Azer'den. Ben yetiştim ateşle su öpüştüğü bir ülkeden. İzliyorken sevgi yolu acı duydum her kölgeden. Bir yoksulum her dileğim diz çöktürür zenginleri. Bir arifim bilmediğim aşar durur enginleri. Bir aşığım feyz alırlar benden irfan çobanları. Bir çobanım kaval çalar inletirim vicdanları. Üsyan. Geçmişlere geçmişteki adetlere üsyan. Mebedlere, kalpaklara, çarşaflara üsyan. Şaşkınlığa yok zerrece imkan. Üsyan. Hep eski hurafata da üsyan. Hep köhne hurufata da üsyan. Sen bunları hardan bilirsen? Azerki hele çap olunmayıp. Yadınızda değil. Geçen ay size gelmiştik. Bu parçanı okuduz. Yadımda kaldı. Müşfik'in yaddaşına söz olabilmez. Yazçılar ittifakının bütün üzvülerinin hamısı bir yerde müşfik eder şiir ezber bilmir. Onlar gülecek, güldürecekler. Bizden daha hoş gün görecekler. Lazımsa cehaletle güleşmek, bir çare var ancak, yenileşmek. Öz şiirlerinden oku, son şiirlerinden. Son şiirlerim biraz bedbindi. Korkuram sizi de gemlendirem. Eyb etmez. Bizim öyle bütün hayatımız gem güsse içinde geçmedi mi? Oku. Ah, ben günden güne bu güzelleşen, ışıklı dünyadan necə el çekim. Bu yerle çarpışan, göyle elleşen, dosttan, aşinadan necə el çekim. Hayat dedikleri bu çeşmekeşten, kalbimde, kanımda yanan ateşten, geceden, gündüzden, aydan, güneşten, bu engin fezadan necə el çekim. Hayat, hayat diye çırpınır könül, könülden, sevdadan necə el çekim. Möhkem ol Müşfik. Talihimize ne yazılıpsa onu kişi kimi karşılamalıyız. Cevat. Axı Müşfik'in vur tut 28 yaşı var. Ertuğrul, sen orada niye durmuşsun? Şehri dinleyirdim. İçeri niye gelmirsen? Mani olmak istemedim. Belki sen de şair olmak istiyorsan. Yazık değil. Bizim zamanede şair olmak başını belaya salmaktı. Yok yok. Ertuğrul bestekar olmak istiyor. Musiqiye çok meyilli. Düz de ara bir şekilzat çekir ama musiqiye daha çok meyilli. Cevat,
Biz hamımız şiir oxuduq, növbə sənindir. Təzə şiirlərindən oxu. Vallahi adamda şiir yazmağa həvəs qoyublar ki. İndiki deyirsiz, təzə yox, köhnə şiirlərimdən birini oxuyaram. O şiiri burada oxumayıb, harada oxuyacam ki? Ben her yılda bir Mayıs'a pek çok ümidler bağlarım. Her geleceği Mayıs için Nisan ağlar, ben ağlarım. Sensiz bir gül, ya bir şehir, nereden beni memnun edir? Sorsa bir kez, derdin nedir? Soran ağlar, ben ağlarım. Müşkünaz, ne olup? Hiç. Pis yuxu görürdüm. İndi ki oyanmışam, dur bir qəhvə hazırla. Bu saat. Işığı yandırın. Geçin aylaşın. Ne olur? Siz de oturun. O otağı yoklayın. Mamedov, otur yaz. Bu nüsxələrin arasından 2-3 dənədir. Bəlkə qoyasız, biri qalsın. Olmaz.
Değişek ve yatacağı götürün. Kara kostümü götür. Belki teze kostümünü getiririm. O gün Köroğlu'ya giyindiğini. Yok. Bugüne o köhne kara kostüm yaraşar. Darıxmamış günə. Bir iki günə qaydarım. Mənim elə bir gizli işim yoxdur. Görək nə soruşacaqlar. Baba, bu nədir belə? Heç, sakit ol. Ağlama. Nə ola bilər axı? Baba. Kişi ağlamaz. Sınar, əyilməz. Mənim adımdan Turanı da öpərsiz. Amma indi oyatmayın. Yavaş, dur onu oyadarsan. Alman casuslarının, Trotsk'sı ziyanxorların köşünü kesmeli. Bizim qələbələrimizə, doğma əziz partiyamıza, sevimli Stalinimizə əl qaldırmaq istəyən hər bir kəsi amansızcasına məhv eləyərik. Uzun müddət çoxlu kültür təşkilatlarında qəddar kal düşmənlər işləmişlər. Görün, Yazıçılar İttifaqında kimlər əyləşmişdi? Əhməd Cavad, Əli Nazim, Böyəğət Alıblı, Əhməd Triniç, Tağı Şahbazi, Hüseyin Cavid, Mikail Müşfiq. Vətən xainlərinə ölüm. Sosializm qələbələrinin təşkilatçısı və ilham verici qüvvəsi olan doğma, sevimli, əziz Stalinə eşq olsun! Beş rəqəm səvədə, səz rəsliyət, Veliki Stalin! Vətəndaş Hüseyin Cavid, nəzərinizə çatdırıram ki, sizin bugün istintaqa verəcəyiniz doğru ifadələr hardasa vəziyyətinizi müəyyən mənada yüngülləşdirə bilər. Ona görə də mən təklif edirəm ki, suallara səmimi cavab verəsiz. Aydındır? Başlayaq. Adınız, familiyanız. Bilirsiniz ki, Hüseyin Cavid. Tam şəkildə. Hüseyin Abdullaoğlu Rəsizadə. Anadan olduğunuz tarix? 24 oktyabr 1882-ci il.
Harada anadan olmuşsunuz? Naxçıvanda. Aile vəziyyətiniz? Evliyəm. Arvadım Müşkinat Cavid. 1918-ci ilin avqust ayında evlənmişik. İki evladım var. Ala, bir ildən sonra yubileymiş ki. Evlənməyinizin 20 illiyini deyirəm. Belə zarafatları öz taytuşlarınızla eləyin. Buyurun. Götürün, götürün. Gəl, oğlum. Sənin üçün qəşən köynək tikmişəm. Gəl, gey görək sənə necə olur, hə? İstəmirəm. 100 belə köynək tiksən də molla məktəbinə getməyəcəm. Vəssalam. Ay Allah, mən bu uşaqla bacarmıram da. Heç bacarmıram bu uşaqla. Görürsən də, bu uşaq ilin bu vaxtında ağaca niyə dırmaşır? Molla məktəbinə getmək istəmir. Əlimdən qaçıb çıxıb ağaca. Düz edir də. Bir evdə bir molla bəs deyir. Yox, mən istəyirəm onu Sidqinin məktəbinə göndərim. Qoy oxuyub alim olsun. Neynək? Allah qoysa, onu İstanbula göndərəcəyəm. Qoy əməlli başdı, təhsil alsın. Allah qoysa. İşdi şayət, ömrüm çatmasa, amma Həmməd, onu İstanbulda sən oxdurarsan. Книжный шкаф. Записываешь? Записываю. Круглый стол и два стула. Ну как, успеваешь? Угу. Учти, обед час. Успеем? Поторопитесь. Еще, успею. Ковер, ручная работа. Метр на полтора. Настольная лампа, письменный стол. Bunu niyə aparırsınız? Niyəsi? Sizə iki ay bundan qabaq məlum idi. Elə günü bugün mənzili boşaldı, burdan köçərsiniz. Hara? Hara desələr, ora. Ana, buna bax. Babamın əl yazmalarıdır. Nə yaxşı duyuq düşmədilər. Mətbəxdəki tumbuçkadan tapdım. Sevda. Yəqin Xəyyamdandır. Deyirdi axı, Xəyyamın sevgilisinin adını Sevda qoyacağam. Gizlət bunu. Al. Keç.
Uzanmak yatmak olmaz. Değil bu yer. Yüksel. Ah o cennet perisi. Nazlı melek. Bana yüksel diyor. Gülümseyerek. Görünür gözlerinde nur-i deha. Yüksel. Ey şey. Gel, düşünme daha. Uf, benden ne istiyorsun? Git. Bende can kalmamış. Bir insaf et. Gülün cihanda bir ahengi var. Her ehli halim bir kıblegahı var. Herkesin bir eşki, bir Allah'ı var. Benim tanrım güzellikti, sevgidi. Güzel sevimlidi cellad olsa da. Sevgi hoştu, sonu feryat olsa da. Uğrunda menliyim berbat olsa da. Son dildarım güzellikti. Sevgidi. Türkiye'ye niye gitmiştiniz? Ali tahsil almağa. Olsun. Türkiye hükümetinden hangi gizli tapşırıklar almışsınız? Benim Türkiye hükümetiyle hiçbir alakam olmayıp. Demeli olmayıp. Lap yaxşı. Kimdi bu adamlar? Eyneksiz tanıyabilmirim. Hapsolunarken eyneğimi aldılar. Buyurun. İstanbul'da çektirmişim bu şekli. Hı hı. Bu benim. Bu da benim müellimim Rıza Tofik Bey'di. Aha. Çok büyük edip, filosoftu. Ben de. Tak, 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 tak. Rıza Tofik. Demeli Türkiye'de sizin müelliminiz olup. Lap yaxşı. Hansı gizli tapşırıklar verip size Rıza Tofik? Ne gizli tapşırıq? O mənə şehirden, felsefeden ders verdi. Eybi yoktu, biz bunları aydınlaştırarız. Rıza Tofik'in işini tapın. Oldu. Tak. Bəs bu kimdi? Bu rahmetli Abdullah Surdu. Aha. Aha. Çok parlak edebiyat adamıydı. Sədheyf çok gənc ikən dünyadan getdi. Hasan ölüb? 19. ilde. Açın karışı. Bəs bu kimdi? Bu? Bu. Bekir Çobanzade. Vat.
Axır ki iş açıldı. Pan Türkist. Pan İslamist. Kırımdan bura şpiyonluqsun göndərib. Buyurub. Həmən o çobanzadə. Tak, tak, tak. Bu təşkilatın üzvlərindən siz daha kimləri tanıyırsınız? Mənim. Heç vaxt. Heç bir təşkilatla. Nə revolüsyon, nə kontrrevolüsyon əlaqəm olmayıb. Eyb yoxdur. Biz bunları onsuz da aydınlaşdıracaq. Amma indidən hər şey boynunuza alsaydınız, yaxşı olardı. Nəyi boynuma almalıyam? Hər şeyi. Onsuz da gecə tezi boynunuza alacaqsınız. Külüçi məndi, gidən gəlmiyor, acəb nədəndi. Burası muşdu, yolu yokmuşdu, gidən gəlmiyor, acəb nədəndi. İşti giden gelmiyor, giden gelmiyor, giden gelmiyor. Nereden geliyorsun? Neymiş şöhreti namın? Ben şimdi bir ateş, fakat evvelce melektim. Hep Halik'e tesbih idi, tehlil idi verdim. Alçalmadı. Sağ ol. Yüksəldi fəqət şöhrəti şanım. Alçalmadı, yüksəldi fəqət şöhrəti şanım. Allah ilə bir zikr edilir namını şanım. Yenə başladılar. Əfsus. İndi əsər oxumaq vaxtı deyil. Əfəndilər, əfəndilər, məncə bir an yubanmadan İrana getməliyik. Ağa, əfsus ki, mənim öyle bir imkanım yox. Şahid, amma indi hər ikiniz evinizə qayıdın, ailələrinizin yanına. Bu atışmadan qorxarlar çocuklar. Doğru söylüyorsan, gedi. Allah amanında. Ehtiyatlı olun. Kovka. Aha. Ha? Sen kimsin? Hüseyin Cavid. Ədibəm. Bəs siz kimsiniz? Ya. Ədib. Ədib. Oo. Çurta. Ora. Burayı aman soyuq diyor. Ha, ha, çurta. Kani burcanem, ay, danay, nar. Abahin çanem. Aha.
Deməli deyirsən ki, ədibsən sən? Ha, açkin kezi lava sazı. Ara, bunları doğrudan sen yapmışsın ha? Oh, çay. Ah. Araba soyuldu ki. Yığış gerek. Hara? Orada bilersen. Onları hara aparız. İndi göreceksen. Değinirsen. Bu nasıl? Ah. İdi, idi. Yürü. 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 Hele! Dıga! Beni öldüreceksen söyle, burada öldür. Hayda! Bu herifler acaba kim söyle? Bu keşiş Ermenidir. Vaktiyle Ermenistan'a taşırmış kurşun. Hem de İncil diye. Ya, eşk olsun. Nereden aldın o hissiyatı? Verdi İncil mi bu talimatı? Ah, suçum varsa affeyle beni. Bekle de dur. Şimdi bulur hak yerini. Şahik efendi, Hüseyin Cavid'in ölüm haberi doğru. Estağfurullah, ağzı bu xeyirli yaş. Budur, baxın, Bəsirət qəzeti yazır. Yalandı. Elə bugün Cavid'də məktub almış. Seyidçeynlə Təbrizə gedə biliblər, oradan da Naxçıvana keçiblər. Bu yaxınlarda Bakıya qayıdacaqlar. Hər yalan sözə inanma, qəzetlər yalan falan yazır. Ona görə ki, mən bunları geyinəndə Oqtay olmuram. Heç unutmuram. Bir il bundan əvvəl ilk dəfə sizi bu paltarda görmüşəm. Ah, Oqtay. Sevdiyiniz olub Amalya rolunda çıxmağı nə qədər arzu edərdim. Məni də alqışlardılar. Fəqət atam, heç qardaşım da razı olmazdı. Mən sizə belə qaranlıq taliyi arzu eləməzdim. Sözlərini də süt kimi əzbərləmişəm. Vallah, mümkün olsaydı elə bu saat çıxıb oynayardım. Ehtiyac təkamülün babasıdır. Əlili. Cavid əfəndi tamaşa necə baxır? Yox. Bir dəfə çaldı. Özü öz arasında tapıb. Doğrudan mı Azərbaycan qadınlığı sənətkar bir qız yetişdirə bilmir? Yenə eski mahnıları başlamışsınız.
Sanki bu halk səhnədə adam deyilmiş. Bu onun beşildə bacardıq, yaratdıq. Yeni Oktay gəldi, biz bacarmadıq. Gəlsin bir Azərbaycanlı aktrisası oynasın. Pajalısta. İndiki belədir. Mən heç oynamıram. Halka nə salmışsınız? Məhkəmiyə vermək lazımdır. Bunu bir avırçılıqdır. Səfil Haq, nə bağırırsa. Səndə sənətkar bir qadın yox. Varsansa yarat. Yaratmırsansa sus, uzan, öl. Rengiz dayan, hara gedirsən? Mən bu rolu oynayaram. Mən bu rola hazıram, bu saat oynaya bilərəm. Rengiz! Rengiz! Mən artıq çocuk deyiləm. Öz taleyimi özüm idarə edə bilərəm. Gəldim. Artıq arxam uçurumdur. Geriyə dönə bilmərəm. Bu ananın doğma yavrusu mənəm. Mən oynayacağım. Allah and olsun ki, hamıdan çox Cavid əfəndi əl çalır. Baş Cavid, müstəndiqin yanına. Vay. Salam Melik. Hoş gelmişsiniz. Ne acəb sizdən? Geçin, eyləşin. Teatrda nə var, nə yox? Hə? Salamatçılıqdır, hə? Cavidin əsərlərini də hamısını çıxartmısınız da səhnədən. Mən indi kinofabrikanın müdürüyəm. Hə? Vallahi, heç bilmirəm necə deyim. Nədir ki? Məsələ ondadır ki, biz Cavid əfəndi ilə, vətəndaş Cavid ilə Koroğlu ssenarisi üçün müqavilə bağlamışdıq. Beht almışdı əvvəldən. İndi arada ssenari yoxdur. Bu məbləq də qalıb mənim boynumda. Heç bilmirəm neyiniyim. Mən də ki, maaşı baxın adamam. Bəlkə o pulu qaytara, sus. Bizim pulumuz hardandı? Nə bilmək. Evdən bəlkə bir şey sata, sus. Evdə nə qalıb ki? Sən də düz deyirsən. Qəşəng sırğalardı. Gözün düşüb bunlara? Yox, nəyimə gərəkdi? Mən belə işlərə qarışmam. O məbləq də qalıb mənim boynumda. Zamana pis zamanədir. Ortada bir şey yox. Mənim boğazına yapışacaqlar ki, dövlətin malını yemisən. Atamı dalma səriyərlər. Ortalıqda nə ola bilər ki? Cavid indi həbsdədir. İnşallah oradan çıxar, gəlib əsəri yazıb verir. Onu kim gözləyəcək? Mənim boğazımdan yapışacaqlar. Mənim də ailəm var. Maaşa baxan adama. Çıx get. Amma Cavid əfəndi... Dahiydi. Almaniya hansı gizli tapşırıqlarla gedmişdiniz? Neçənci ildə? Orada müsahibatçılardan kimlərlə görüşmüsünüz? ...1926-cı ildə Almaniyaya gözlərimi müalicə üçün getmişdim. Berlində Baden-Baden-də olmuşam. Orada müsahibatçılardan heç kimlə görüşməmişəm. Türkiyədə hansı pan türkistlərlə əlaqə saxlamışsınız?
Türkiye'de pan-türkislerden heç kimden əlaqə saxlamamışam. Siz nahaq yerə öz pan-türkist, burjuva millətçi mövqeyinizi istintaqdan gizlətməyə çalışırsınız. Ümumiyyətlə, sizin istintaqa doğru ifadələr vermək niyyətiniz var, yoxsa yox? Mən heç vaxt nə pan-türkist, nə də burjuva millətçisi olmamışam. Bax, burada sizin yazıcı kollegalarınız bunun tam əksini deyirlər. Əgər pan-türkist və burjuva millətçisi deyilsinizsə, türk üslubunda yazdığınız bu əsərlərin pan-türkist və millətçi məzmununu siz nə ilə izah edə bilərsiniz? Əsərlərimi Türkiyədə aldığım tərbiyəmin nəticəsi hesab edirəm. Yazıcı kollegalarınız deyirlər ki, siz piyesalarınızda pan-türkizmi və dini təbliğ edirsiniz. Tamerlanla Peyğəmbərdən yazırsınız. Hətta Şeyx Sənan piyesinizdə qardaş Gürcü xalqını da təhqir edəmsiniz. Bu ağ yalandır. Mən Şeyx Sənanda bütün dinlərdən, təriqətlərdən üstün olan eşqi tərənnüm eləmişəm. Şimdi isbat edib də gəl qandır. Heç mümkünmü İsəvi bir qız, bir müsəlmana varsın? Anlatınız. İçiniz bu şərabı. Öyleysə. Zaten onsuz da sərxoşum elan. Pək gözəl. Şeyhi, al. Şu xaçı da az. İbn Məryəm asıldı darə fəqət. Onu təkrar hə? Var mıdır hacət? Vətəndaş Cavid. Şura hökuməti sizə imtiyazlar verib. Ayda 350 manat maaşla institutda əməkdaş və məsləhətçi təyin edilmişsiniz. Mükafat almışsınız. Bakı Sovetinin fəxri üzvü seçilmişsiniz. Yaxşı mənzil almışsınız. Siz də bütün bunların müqabilində Şura hökumətinin əleyhinə yazılar yazırsınız. Ay, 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 ay. Mən heç vaxt Şura hökumətinin əleyhinə bircə kəlmədə söz yazmamışam. Lap yaxşı. Buyurun, bunu bizə sizin kolleganız. Cavan Bolşevik imzası ilə gənc bir dramaturq təqdim edib. Piyeslərinizdən sitatlardır. Oxuyaq. Yetər çıldırdınız hökumət deyə. Evləri yıxdınız ədalət deyə. Söylə, öyündüyün ədalət bu mu? Hökumət dediyin rəzalət bu mu? Siyavuş piyesi. Bunu siz yazmışsınız da? Bəli, mən yazmışam. Lap yaxşı. Hökumət dediyin rəzalət deyəndə siz nəyi nəzərdə tutursunuz? Necə yəni nəyi? Söhbət uzaq əsrlərdən gedir. İran-Turan savaşı dövrlərindən gedir. Ah, Turan! Biz elə Turan məsələsinə də gələcəyik, darıxmayın. Amma bir az sonra. İndisə davam edək. Oh, iblis biyəsiniz. Oxuyaq. Türk ordusu ətrafa bugün həmlə edərkən, İranə və ya Qafqaza imdada gedərkən, Rus ordusu durmaz çəkilərkən önümüzdən. Kakoy pazor! Türk ordusu daim basaraq ölkələr almış, ən sonda siyasətdə basılmış da bunalmış. İdraki sönük başçıların qəfləti ancaq etmiş, edəcək milləti həp
elde oyuncak. Turana kılıncdan daha keskin ulu kuvvet, yalnız medeniyet, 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 nui tagdale. Buna ne dersen? Ne diyeceğim? Bəli, mən yazmışam. İndi də elə düşünürəm ki, mədəniyyət qılıncdan güclüdür. Sözü dəyişməyin! Heç utanmırsınız? Şura hökumətinin çörəyin yiyirsiniz. Amma Türkiyəni təbliğ edirsiniz. Mən heç kəsin çörəyini yemirəm. Ancaq öz əllərimlə qazandığım çörək yeyirəm. Mən çörnara boç dolmuşam. Hambal da işləyə bilərəm. Fəqət heç vaxt mənliyimi satmaq, əsir olmaq istəməm. Ona elə baxarıq. İndi isə davam eləyək. Allah bir olduğu kimi, padişah da bir olmalı. Bu sözler kime aitti? Tabii ki Topal Timur'a. Başka kime ait olabilir ki? Elbette elbette aydındı. Abbas Mirza Şerifzade ile hansı alakalarınız olup? Abbas Mirza? Abbas Mirza mənim əsərlərimdə baş rollarda çıxış eləyib. Çox gözəl, sadə insandı. Abbas daha böyük mühitdə yaşasaydı, daha parlaq şöhrətə malik olardı. Ona dərin hörmətim var. Bu sözlərlə siz özünüzü necə də ifşa elədiniz? Deməli belə çıxır ki, Sovet mühiti sizə də, Abbas Mirzələrə də darlıq eləyir. Hə? Onun üçün də Osmanlılara arxalanırsınız. Dilinizdə oranın şairlərini təqlid eləyirsiniz. Tematikanızı da Azərbaycandan yox, oradan alırsınız. Hə? O ki qaldı Abbas Mirzə Şərifzadəyə. Abbas Mirzə Şərifzadə alçaq İran cəsusu, vətən xaini. Və xalq düşməni kimi həbs edilib. Bəli, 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 bəli. İran konsulu ilə hansı gizli cinayətkar əlaqələriniz olub? Hə? Ondan hansı təlimatlar almışsınız? Mənim İran konsulu ilə heç bir əlaqəm yoxdur. Səmimi deyilsiniz. Nahaq bizdən gizlədirsiniz. Biz... Onsuz da her şeyi bilirik. Bu adamı tanıyırsınız? Tanıyırım. Bizim tiyatrın aktörlerindendi. Bu adamı tanıyırsan? Elbette. Abbas Mirza Şerif Saadet. Onun İran konsulu ile alakaları hakkında ne diyebilirsen? Abbas Mirza'nın İran konsulu ile yakın dostluk alakası vardı. Tez tez görüşürdüler. Yalandı. Şahidin sözünü kesmeyin. Avam eləyin. 1936 ilin dekabr ayında mənden xahiş elədi ki, Ruhullah Axundovun ifşa olunmuş qatı xalq düşməni Ruhullah Axundovun Rusça, Türkçə lüğətini tapıb İran səfirinə çatdırım. Bunun müqabilində mənə Abbas Mirzə qiymətli hədiyələr verdi. Mənə başqa tapşırıqlar da verirdi. Yalandı. Sus! Elə eləmə ki, mən səndən başqa cür danışım. Sən gedə bilərsən. Bura sənin teatrın deyil ki, qızlar başıma gül çüşək səpsin. İrana qaçmış qardaşın Qulam Rıza ilə nə əlaqələrin var? Heç bir əlaqəm yoxdur. Bu məktubu qardaşından almamsan? Hə? Ondan almışam. Deyirsən, bəs heç bir əlaqəm yoxdur. Nə təşrif edirdi bu məktubda sənə? Məktub gəlinizdə də oxuya bilərsiniz. Məni hövsələdən çıxarma.
Ne təklif eləyirdi məktubda? Məni İrana dəvət eləyirdi. Niyə? Orada yaşamağa. Bəyəm sənin burada nə yəskiydi ki? Hətta sənə, xalq düşməninə, özün kimi xalq düşmənləri xalq artisti adı da vermişdilər. İranda sənin nə itirazmışdı ki? Mən ki getmədim. Gedə də bilməzdin. Amma sən burada qalıb, əksin qalapçı təşkilatın üzvləri ilə görüşməyə başladın. Yaxşısı budur, özün boynu al. Kimlər idi o təşkilatın üzvləri? Mən heç bir əksin qalabı təşkilatın üzvünü tanımıram. Mən dedim ki, məni hövsələdən çıxarma. Dedim. Boynu varır sanki. Səhvə ülvürəcəm. Azərbaycan dilini Osmanlılaşdıraraq. Gənc artistləri düşmənçilik fəaliyyətinə. Gəl, siz. Sanki Qatıpan Türkist Hüseyin Cavidin millətçi əsərlərində baş rolları oynarkən, bu əsərləri təbliğ eləyərkən xarici kəşfiyyatların tapşırığını yerinə yetirmişsən? Danış! Danış! Neyin çıxacağı burada? Danış! Danış! Sus! Danış! Danış! Vur. Danış! Boynuma alırsan ki, xarici kəşfiyyatların tapşırığın yerinə yetirmişsən. Vur. Boynuma alırsan. Eybi yoxdur. Boynu bağlarsan. Üzüldü bana. Gətdi. Tak-tak-tak. Deməli, boynuma alırsan ki, qatı xalq düşməni, pan-türkist, Hüseyin Cavidin millətçi, dini təbliğ eləyən əsərlərində baş rolları oynamaq tapşırığını sənə əksinqilabçı təşkilat verib. Allah aşkına, kəsin bu damlıları. Elə bil, beynimə mismar çaxırlar. Boynuma alırsan? Alıram. Boynuma alıram ki... Boynuma alıram ki... Hamlet, Otello, Macbeth rollerini oynarken... Şeyh Senan, İblis. Şeyh Senan, İblis rollerini oynarken... ...Eksin Galabı Teşkilat'ın gösterişlerini hayata geçirmeyeceğim. Su. Babayı diyelim ki,
xəyyam itməyib qalıb. O gələnə qədər gizlədib saxlayaram. Nə badə deyəsən, eşidənlər onu da alıb apararlar. Susun ay bala, yerində qulağı var. Tapdım. Elə deyərəm ki, heç kim başa düşməz. Özdə gəlin söz qoyaq ki, babanın yanında heç kim ağlamayacaq. Oldu? Oldu. Yaxşı, düşün az Cavid. Bu nədir belə? Biraz acıq ayını oyundu. Açın. Bunlar müsadir olunur. Niyə? Olmaz. Niyə axı olmaz? Elə bilirsiniz ki, ərinizi bura kurorta gətiriblər. Dedim olmaz. Bunları yığışdıra bilərsiniz. Aç qapını. Ah, xoş gəldik. Baba. Xoş gəldik. Nə yaxşı gəldiniz. Xoş gəldik. Geçin evi. Ceyran kızım. Para baksan. Ele bakma. Neylesin? Onun da vazifesi budur. Cavadın ailesini de aparıblar. Şükrüye hamı, uşaqları. Bilirim. Cavad kişi adammış. Heç danışılası deyil. Allah qoysa çıxarsan, hamısın bircə-bircə danışarsın. İnşallah. Üzülməyin. Umulmaz umut. Yaxşı, ağlama bəsdir. Uşaqların ürəyini xarab eləmə. Toğru. Bəli, baba. Sən indi evin kişisisən. Anandan, bacından müğayət ol. Diqqətin həmişə Turanın üstündə olsun. Dərslərindən də qalma. Sağlıq olsun, yenə görüşərik. Məktub yazmaq hüququm var. Baba, məktubu təzə ünvanımıza yaz. Köçmüşük. Necə yəni köçmüşük? Ara. Narahat olma. Başka yaxşı mənzil veriblər bizə. Nə qədər işlərim, arzularım vardı. Xəyyamı bitirmişdim. Onu da apardılar. Baba, bugün sevdiklə görüşdüm. Səndə çoxlu salamı var. Baba, Sevda sağ salamatdır. Ay, mənim ağıllı qızım. Görüş vaxtı qutardı. Sağ ol, qoçaq. Bülbül də xalq mahnılarını not almağını çox tərifləyirdi. Bu işi davam et. Mütləq davam edəcəm, Zeyr bəy. Amma bəstəkarlıq işini də unutma. Təzə nə yazmışsan? İki romans yazmışam, bir də variasiyalar. Çal görək. Thank you.
Ne var? Ne inirsən orada? Düş aşağı. Necə bəyə? Ha. Çox atılıb düşmə axıl. Qır çökür evimiz damır. Sən vəbşi danışma. Niyə? Siz qıraq narotsuz. Ha. Ağız. Ne istəyirsən o uşaqdan? Hə? Ne tez xəbər tutdunuz ki, burada boş ev var? Hə? Heç sağ salamat oturmayasınız bu evdə. Heç xeyri tapmayasınız. Tapmayasınız xeyrini. Dəyməz xoşumuzla gəlmişik bura. Bir balaca pəncərəsi var da. Bu pəncərədən həm evimin içi görsənir. Həri. Bağlatdıracağım onu. Onda biz lap ışıqsız, havasız qalacaq ki. Sən hələ spasiva deyinən ki, mən onu safsiyam hördürmürəm. Hələ o da var. Qanışna. Ala bunları, keç. Baş qoşma bunları. Ana, gəl içəri. Keç, keç. Xudaya, bu günümüzə də şükür. Ay ana, bəsdir. Sən də elə Allah'a şükür eləyə elə durmusan. Bundan da pis günümüz olacaq yəni. Elə demə ay qızım. Allah'a xoş getməz axı. Nə olub bizə? Şükür Allah'a, canımız sağ salamatdır. Ərt oğurur kimi qardaşım var. İnşallah. Atan da bu yaxınlarda qayıdar. Haqq ədalət də yerini tapar. Yəni sən buna inanırsan? Əlbəttə. Gəniş nə? Uşaqları bu dəfə icazə vermədilər. Narahat olmayın. Yaxşıdırlar. Ərtuğrul dərslərindən ələ alır. Üzeyir bəy də ondan çox razıdır. Turan da ələ açıdır. İnşallah bugün sabah sən də çıxarsın. Turan tibb məktəbinə geçsin. Uşaq həkim olsun. Sən də Ərtuğrul da Turandan müğayət olun. Uşaqları mənim əvəzimdən öpərsən. Həyatınızı elə qurun ki, mən siz yaşaya biləsiniz. Üşünəsə. Bir yandan yaxşı ki, uşaqları buraxmayıblar. Ola bilməsin, sənə deyirəm. Məni daha gözləməyəm. O boyda Abbas Mirzənin kol qabrıqasını gözlərim qarşısında sındırdılar. Dilim ağzım kurusun, yoxsa səni də? Yox. Hələ mənə çırtma da vurmayıblar. Yəqin göstəriş verilməyib. Ancaq qandırdılar ki, Sibirə sürgün edəcəklər. Mən də bu yaşımda oradan çətin qayıdım. Uşaqlardan müğayət. Mənlə nə desələr, inanmayın. Gəldin də niçin pəmbə buludlar kimi axdın? Bilməm niyə gəldin, niyə döndün, niyə baxdın? Şimşək kimi çaxdın da niçin könlümü yaxdın? Bilməm niyə getdin, niyə döndün, niyə baxdın? Thank you.
За меня не беспокойтесь. Через два дня приедем во Владивосток. У меня все хорошо. Gör hara gidip çıkıyor. Sevgili Müşşinaz, benden tez mektup gözlemeyin. Sen de Ertuğrul da Turan Hanım'dan muğayet olun. Hiç yere yalnız bırakmayın. Öpürem. Hüseyin Cavit. 26 Eylül 1939. yıl. Отдай мой хлеб! Пошел! Отдай! Ай! Извини, брат, извини. Ой! Видишь, что творится? Друг! Ничего. Берите, а вы? Берите. Спасибо. Ya Rab, bu ne dehşet, ne felaket. İblise mi uymuş beşeriyet? Dehşet, ne felaket. Ya Rab, bu ne vehşet, ne zelalet. Yok kimse de insaf-ı mürüvvet. İblise mi uymuş beşeriyet? Baştan başa hep yer üzü vehşet. İblis ile hem rengi siyaset. Cavit Efendi. Azerbaycan'dansınız. Beni tanımadınız? Yok. Öyle beni tanımasanız yakışılır. Azizim Müşkünaz. Sənə və uşaqlara Vladivostokdan salam. Bura sentyabrın 22-sində gəlib çatdıq. Buradan haçan, hara göndəriləcəyimiz bəlli deyil. Sağ salamatam. Məktub yazmayın. Öpürəm. Cavid. 29 sentyabr 1939-cu il. Halbuki çok uzakta yurdun, yuvan, eşkin var. Göğerçin yuvasında yola dikmiş göz ağlar.
Говорит Москва. Сегодня 22 июня. Müşkünəz xanım, gözün aydın. Oğlu və əsker atarlar. Deyir, bizə də özüm qol çəkmişəm. Nə vaxt yola düşürsən? Sabah gedirəm Zeyir bəy. Zeyir bəy gəlir. Amma bircə nigarançılığım anamla bacımlandır. Utanma, danış. Rica eləyirəm. Üzeyir bəy, mümkün olsa onlara yardımınızı əsirgəməyin. Narahat olma oğlum. Mən gedəndən sonra vəziyyətləri lap pis olacaq. Heç bilmirəm necə dolanacaqlar. Anam məsələn uşaq bağçasında işləyə bilər. Bacım bağçada da işləyə bilər. Maşinist qalıq da eləyə bilər. İbtidai məktəbdə dərs də deyə bilər. Matematikadan, dildən. Amma sizdən bircə xahişim olur ki, gözünüz üzərində olsun. Bir söz, özünüz hər şeyi bilirsiniz. Yaxşı yol. Sağ olun. Əziz bacım Turan. Əziz bacım Turan. Həyat insanlardan daha insafsızdır. Heç cəbhəyə də gedə bilmədim. Vərəm bunu da mənə çox gördü. Üzeyir bəyin. Üzeyir bəyin, Bülbül dayının sizə yardım etdiyini eşidəndə gözlərim doldu. Demək, dünya yaxşı insanlardan xali deyil. İmkan tapsan, hər ikisinə mənim təşəkkürlərimi çatdır. İndi hərbi hospitaldayam. Turan, babanın sözlərini unutma. Qırıl, lakin əyilmə. Şəklini mənə göndər. Məndən heç nigaran olmayan. Bir də dedilər ki, ana bura gələsidir. Əgər çətindirsə, lazım deyil. Gəlməsin. K vam v palatu ya zaydu posle 2 часов. Dəjdidis mənə. Aha. Кто там у тебя? Распишитесь, пожалуйста. Она! Чао! Чао, моя баба! Чао! Йох, йох, она у нас, этим сейчас заверим. Чао! Чао, моя баба! Он абсолютно прав. Этого категорически нельзя делать. Угу. Turan necədir? Lap yaxşıdır. Sənə çoxlu salamı var. Dərslərindən ayrıla bilmədi. Odur ki, gələmədi. Sağ olsun. Bu nə oxuyursan? Şeyx sənə bir misafir gətirmişdi. Sən Allah, az oxu bunları, ay balam. Üzeyir bəy, babamdan Şeyx sənin operası yazmaq istəyir. Qismət deyilmiş. İki cay piyanonun qabağında otursam,
Şeyxsən onu yazaram. Başımda çoxdan hazırdır. Çox demirəm. 2-3 dəfə özüm dirijorluq edeyim. Sonra nə olur olsun. Belə sözlər yaraşmır sənə. Biraz dözümlü ol, səbrin olsun. İnşallah, sağalıb duracaqsan. Görərsən. O vaxtda davada qutarar. Atan da qayıdar. Sən də Şeyx Sinanı tamamlayarsan. İlk tamaşıya təzə paltarda tikdirəcəm özümü. Ay ana, sən danışanda dünya elə gözəlləşir ki. Dünya elə gözəldir, mən balam. Onu pis günə qoyan bəzi adamlardır. Москва. Подписание акта о безоговорочной капитуляции германских вооруженных сил. Salam, Müşkünas hanım. Əleyke salam. Xeyir ola, kimsiz? Evdə başqa adam yoxdur ki. Bu boyda balaca taxta da kim ola bilər ki? Sizə yaxşı bir xəbər gətirmişəm. Amma əvvəlcə özünüzə ələ alın. Nə xəbər? Kişi gəlir. Hansı kişi? Necə yəni, hansı kişi? Cavid əfəndi. Bismillahirrahmanirrahim. Bu nə sözdür? Doğru sözdür. Bakıdan keçib, Tiflis tərəfə gedəcək. Amma bir saat burada olacaq. Sizlə görüşməsinəsə razılıq veriblər. Bəs sözü niyə yazmayıb? Bu neçə ildə ondan bir əlcə məktub da almamışıq. Yaza bilmirdi. Bilirsiniz, gözləri daha da zəifləyib. Mən axı uzun müddət onunla bir barakda qalmışam. Məni elə 2 həftə olar ki, buraxırlar. İnşallah onu da buraxarlar. Xahiş edirəm. Mənim burada olmağımı heç kim bilməsin. Amma sabah axşam saat 10-da Rostov qatarını qarşılamağı unutmayın. Oldu mu? 10-cu vaqon. Mən öyrəndim, Müşkünas xanım. Qatar birinci platformaya gəlib, birinci yola. Durun, gedək. Qardaş, Rostov qatarı bir də nə vaxt gələcək? 3 gündən sonra, dayı. Hmm.
Видите ли, Джавид едет. Кто это выдумал? Товарищ Багиров, это вроде как профилактическая мера, чтобы выявить общественную реакцию. Совсем голову потеряли. Что за самодеятельность? Кто встречал поезд? В рапорте все указано. Рапорт указано. Жена, дочь и Абдулла Шайк. Шайк? Ему-то, старику, что приспичило? Джавид приезжает. Он что, из Мекки едет? Паломник! Hele biz bu Abdullah Şeyh'i tefsat eylemişik. Ладно, свободен. Есть. Передаем бюллетень о состоянии здоровья Иосифа Виссарионовича Сталина на 2 часа 5 марта 1953 года. В истекшие сутки состояние здоровья Иосифа Виссарионовича Сталина оставалось тяжелым. Больной находится в глубоком бессознательном состоянии. Mən tərk edəlim sizləri əl-a. Nə məlazım? Mən sizdə əmin ol. Sizə rəhbərliy edən var. İblis nədir? Cümlə xəyanətlərə bayiz. Ya hər kəsə xain olan insan nədir? İblis. Последнее слово предоставляется подсудимому Мирджафару Аббасовичу Багирову. Мен hiç kimden af dilemeyeceğim. Onsuz da hırt diyeceğim, kan için diyeyim. Bunlar benim zincirli itlerim idiler. Sumbatov, Barşov, Grigoryan, Yemelyanov, Markaryan. Onlara inanmışam ve devlet terkizli işlerini onlara itibar eləmişam. Xalqım karşısında ise günahlarım o kadar büyükdü ki, beni gülleləmək azdı. Məni şaqqalamaq lazımdı. Parça-parça eləmək lazımdı. Mən yaxşı bilirəm ki, hardiyam və məni nə gözləyir. Bugün biz buraya öykü, yazıcı, şair, dramaturg Hüseyin Cavid'in hatırasıyla alakadar toplaşmışız. Hüseyin Cavid'in bütün yaratıcılığı, onun bütün faaliyeti, Azerbaycan halkını, onun medeniyetini daha da yükseklere kaldırmak, Azerbaycan halkını azat, xalq etmək, müstəqil xalq etməkdən ibarət olubdur. 82-ci ildə Hüseyin Cavidin cənazəsini uzaq Sibirdən Azərbaycana gətirmək asan iş deyildi. Bu böyük iradə, böyük cəsarət tələb edirdi. Ancaq xalqımıza, millətimizə, tariximizə, mədəniyyətimizə, ədəbiyyatımıza
meneviyetimize olan sadakat böyle bir cesaret göstermeye bana imkan verdi. Ve ben bunu ettim. Hüseyin Cavid'in cenazesinin Nakhçıvan'da torpağa verilmesi Azerbaycan'ın bu ayrılmaz hissesi olan mukaddes bir güşesi olan Nakhçıvan'a olan hürmet ihtiramın alametidir. Beş gün ömrün neçe efsanesi var, eşki var, badesi, peymanesi var. Sonu hasretle biterken, efsus, yine dünya dolu pervanesi var.